Salam değerli izleyicilerimiz, hər birinizi xoş gördük. Bugün 20 yanvar metrosunun çıxışında metro təqribi 2 dəqiqəlik məsafədə olan eksperimental da daş binada qanuni çotaqlı mənzillə sizi tanış edəcəm. Bura mənzilin qonaq otağıdır. Gördüyünüz bu əşyalarla birlikdə satılır. Mənzil post kvazinoydu, yarı yeri çəkəndi yəni. Kamera sistemi de var mənzildə. Bu mənzilin mətbəxdir. Mətbəx mebli quraşdırılıb. Buradan balkona çıxışı var. Qarşısını kəsəcək heç bir maniyə yoxdur. Çox gözəl mənzərəsi var mənzilin. Bütün otaqlarda demək olar ki kamera sistemi var, quraşdırılıb. Bura mənzilin giriş hissəsidir. Kaldiyorun baş hissəsində sanitar qovşağı yerləşir. Bura mənzilin uşaq otağıdır. Bura böyük yataq otağıdır. Gördüğünüz bu eşyalarla birlikdə satılır mənzil. Qiyməti aşağıda qeyd edəcəm. Zəhmət olmasa kanalımıza like edin, abunə olun, digər videolardan xəbərdar olun.